Çok ciddi desteğini istediğimiz insanlardan biridir. Ben teşekkür ederim, de razılık verdim muhazire için. Bir daha hamıza teşekkür ediyorum. Hücretler buyurun. Hamınızı salamlayıram. Aslında Mahmut Bey dedi, teşekkür ediyorum. Aslında ben teşekkür ediyorum ki, her hansı bir mevzunun belki her hansı bir tam kütleli şekilde de olmasa müeyyen yani havuzlu ve o mevzuya dair fikrimi çaktırabilirim. Yani o mevzunu size çaktırabilirim diyebilirim ama o mevzuya dair öz fikrimi çaktırabilirim. Aslında muhazirə demək təcrübəm yoxdur, belə deyək. Muhazirə deməmişəm mən burada. Yəni, muhazirə formatı da istəyirəm, heç olsun, istəyirəm ki, fikir mübadiləsi formatı olsun. Diskusiya bir şəkildə olsun, amma müəyyən indi açıqlamalar veriləcəkdir. Misal üçün, biz bu mövzuya nəyə görə müraciət etdik. Mövzunun adı artıq yəqin bilirsiniz ki, Qərb sivilizasiyası və bizik. Burada deməli, öncədən deyirəm, terminlərin müəyyən konkretliyini müəyyən edək ki, nəyə görə misal üçün mövzunu, mühazirəni, mövzusunu bu cür qoyduq, yəni Qərb sivilizasiyası bir tərəfdən və biz. Öncə misal üçün mövzunu, onu deyim ki, müzakirə edirəm də, uşaqlarla, dostlarla. İlkinlə bir fikir mübadiləsi etdik ki, mövzunu belə mi açıqlayaq? Qərb sivilizasiyası və Azərbaycan çalışmaları. Bunu fikirləşdik ki, misal üçün Qərb sivilizasiyası və Azərbaycan anlamı götürürsək, bu bir qədər ola bilər coğrafi anlamalar, ola bilər tarixi kontekstlar, ola bilər yəni bizim mənliyimizin tam mənada açıqlamayan, yaxud necə deyərlər, bir, bəlkə də dövlət anlamalar. Yəni, hər kəs bu cürə yanaşar bu anlama. Və müəyyən elədik ki, biz anlamı, yəni bu hazirədə müzakirə edəcəyimiz, diskusiya aparacağımız biz anlamı ola bilər milli mənliyimizin və milli mənliyimizlə yanaşı kulturoloji mənliyimizin bir göstəricisi olaraq, bir necə deyərlər, fenomen olaraq. Ona görə biz deyəndə əlbəttə ki, artıq hər kəs başa düşür ki, Qərb sivilizasiyası və biz dedikdə ümumi cəhətdən nəyi nəzərdə tuturuq. O ki, qaldı Qərb sivilizasiyası anlamına. Yəni, burada bu termini müxtəlif şəkillərdə istifadə edəmək olar. Qərb və biz, yaxud Qərb kulturologiyası, Qərb mədəniyyəti və biz. Sivilizasiya dedikdə isə, yəni Qərb sivilizasiyası, Qərb mədəniyyəti, Qərb kulturologiyası dedikdə, əlbəttə biz konkret coğrafi məkanla bir yerdə, yəni tarixən, tarixin fəlsəfəsinə görə, tarixi inkişafa görə formalaşmış, indi də formalaşan, indi də hər hansı bir daxilində ciddiyyətləri, problemləri əks etdirən bir məkanı nəzərdə tuturuq. İlk növbədə onu deyim ki, misal üçün, modern anlamda, bugünkü anlamda, yəni Qərb sivilizasiyası dedikdə, ümumi populyar fikir odur ki, yəni biz müasir dünya haqqında danışırıq. Çünki Qərb sivilizasiyası, müasir dünyanı bir çoxları məhz Qərb sivilizasiyası anlamında görür, Qərb kulturologiyası anlamında görür. Belə olan şöhrətdə, deməli, biz Qərb sivilizasiyası, elə qısaca olaraq Qərb, biz anlamları deyəndə, Qərb deyəndə, misal üçün, müəyyən müasir dünya ilə birlikdə müəyyən tarixin, kulturoloji tarixin inkişafı, müəyyən sivilizasiyanın inkişafı, onun daxilində olan fikirlərin, konsepsiyaların, nəzəriyyələrin inkişafı, hadisələrin, tarixi hadisələrin inkişafını nəzərdə tuturuq. Yəni, bu konseptual, kulturoloji şəkildə də.
kadar sivilizasyon geldi. Biz de dedik de bizim hem milli mənliyimiz, hem kulturoloji mənliyimiz, hem de ki tarixi mənliyimiz neden ibaret olduğunu müəyyən etmək istəyirik. Tabii ki, müxtəlif yönlərdir. Bədii yaradıcılıq yönəmində, fəlsəfi yönəmində, Lakatiyə ki, misal üçün, hər hansı bir kulturoloji nişanələr yönəmində, tarixi nişanələr yönəmində və siyasi, geosiyasi anlamında. Eyni zamanda qəlbdirlikdə əlbəttə ki, geosiyasi və siyasi anlamında. İlk növbədə bunları qeyd etdikdən sonra, yəni qərb və biz bu iki anlamı yəni bir-birinin yanında çəkərək məqsədimizdir. Məqsədimiz əlbəttə ola bilər ki, bu iki anlamı bir-birinə qarşı qarşı qoya bilərik, yəni hər hansı bir bunların arasında əksilikləri yaxud oxşar cəhətləri göstərə bilərik. Bunların bir-birinə təsiri olaraq necə formalaşdığını göstərə bilərik. Amma aydındır ki, qərb sivilizasiyası deyəndə biz nəhəng bir predmetdən, nəhəng bir material kütləsindən belə danışırıq, nəhəng bir tarixdən danışırıq. Biz dedikdə isə, yəni bizim hələ də formalaşdıqda olduğumuz, buna qərb sivilizasiyasına uyğunlaşdırmağa çalışdığımız, yaxud qərb sivilizasiyasından necə ki, lokallaşdırmağa çalışdığımız bir çox fikirlər var, səhərlər var. Yəni, burada qarşı durma deyil, təbii ki, burada araşdırma, eyniləşdirmə də deyil, amma təbii ki, araşdırma, bunları bir-birinin konkret fenomenlərini göstərərək, bir-birlərinin daxilində hər hansı bir predmetləri göstərərək, bunların oxşar və oxşar olmayan cəhətlərini göstərməkdir və bu nəyə görə baş verir. Yəni, misal üçün, Kant vaxtı öz fəlsəfəsində deyirdi ki, biz nəyə istinad edə bilərik və biz nəyi bilə bilərik. Və burada da misal üçün o formatı göstərə bilərik ki, biz bizliyimizdə nəyi bilə bilərik, nəyi istinad edə bilərik, nəyi təxəyyülümüzə gətirə bilərik və qərb sivilizasiyasında eyni. Və bunları eyniləşdirərkən və yaxud bunların əksliklərini göstərərkən yenə də biz nəyə ehtiyac duya bilərik, nəyi bilə bilərik eyni zamanda. Qərb, deməli, ilk növbədə başlayaq ki, qərb dedikdə, qərb sivilizasiya dedikdə adətən ənənəvi olaraq, yəni məkan kimi göstərildikdə adətən Avropa mədəniyyəti və Şimali Amerika mədəniyyəti tarixi göstərilir. Bu fikir əlbəttə ki, tarixi dönəmlərdə bəzən dəyişir. Avropa mədəniyyəti deyəndə, misal üçün, İkinci Dünya müharibəsindən sonra Şərqi Avropa sosialist lagerə çevriləndə, qərb, Avropa mədəniyyəti deyəndə daha çox qərb mədəniyyətinə istinad olunurdu. Burada da əlbəttə ki, artıq binar, yəni bir biopolar bir dünya yaranmışdı, geosiyasi dünya yaranmışdı və qərb Avropası daha çox Avropa mədəniyyətinin daşıyıcısı kimi daha çox qərb Avropa sayılırdı. Bu təbii ki, sonra Sovetlər yəni dağılışı uğradıqdan sonra bu fikir dəyişdi və Avropa Birliyinin elə yaranması da, yəni Avropa Birliyindən yaranan başqa beynəlxalq təşkilatlar hansı ki onlara zəmin yaratdılar. Dünyanın sosialist və kapitalist düşərgələrə bölündüyü vaxt fikir dəyişdi və Şərqi Avropada Avropanın tam bir hissəsi, Şərqi Avropa xalqları və dövlətləri də Avropanın tərkib bir hissəsi götürdü. Mənim başarıda eyni zamanda geosiyasi cəhətdən, eyni zamanda yəni beynəlxalq strukturlar səviyyəsində. Eyni zamanda qərb dünyası dedikdə, misal üçün mən qeyd elədim ki, Şimali Amerika məkanı, coğrafi məkanı göstərir. Burada əlbəttə ki, aparıcı rol bilirik ki, Amerika Birləşmiş Ştatlarının üzərinə düşür, həm geosiyasi anlamda. Kulturoloji alanda əlbəttə ki, Avropa, Amerika Birləşmiş Ştatlarında həmişə bir qədər, belə deyək, paternalist bir şey gətirib ki, yəni əsas kulturoloji, fəlsəfi, mədəniyyət daşıyıcısı əsas mənəm, yaradıcısı məkanı əsas mənəm. Sadəcə olaraq, sonra vaxtı ilə ABŞ gücləndikdən sonra, geosiyasi cəhətdən gücləndikdən sonra, siyasi cəhətdən gücləndikdən sonra bu daşıyıcının elə bir tarixin daşıyıcısını öz üzərində hər hansı bir yeni qüvvə kimi, yeni hərbi qüvvə kimi, yeni geosiyasi, siyasi kimi üzərinə götürür. Çünki bilirik ki, misal üçün, Qərbi Avropa fəlsəfəsi, biz Qərbi Avropa fəlsəfəsi deyə bilərik. Yəni,
o mənadakı, yəni tam müstəqil olmayan yox, yəni qərb oranı müstəqil fəlsəfəsi kimi, konkret format kimi. Amma məsəl üçün ABŞ fəlsəfəsi deyəndə bilirik ki, məsəl üçün həmin Amerikan pragmatizmi yaxud məsəl üçün bugün son dövrlərdə məşhur olan Richard Rorty qərbi fəlsəfəni, qərbi Avropa fəlsəfəsində olan konsepsiyaları daha çox mühasə etməklə məşğul, şərh etməklə məşğul. Düzdür, Amerika fəlsəfəsində elə ola bilər ən müstəqil qol, ən belə daxili bağlayıcı konsepsiya elə Amerikan pragmatizmi olur, orada müəyyən fikirlər olur. Amma onu da misal üçün müəyyən başqa Avropada, Qərbi Avropada olan fəlsəfi fikirlərini eyniləşdirənlər, yaxud onun elə bir substratı olmağını göstərənlər var. Nəsə, bu haqda düşünəcəyik, danışacaq. Qərb deyəndə, yəni indi tarixi artıq nəzər yetirmək lazım gəlir. Qərb deyəndə, qərbin başlanğıcı haradadır? Yəni, tarixi başlanğıcı, fəlsəfi, mədəni başlanğıcı haradadır? Əlbəttə ki, antik dünya düşür. Bəzən deyirlər ki, misal üçün, niyə məhz qərbin fəlsəfi, kinayə ilə, ironiya ilə deyirlər, antik dünya yada düşür. Misal üçün, elə lab şeydən başlayardır da, ibtidai cuma quruluşunda Neandertallar da elə Avropalı olub. Sonra tarixdən, yəni, tiblər, amma bu bir ironiyadır. Əlbəttə ki, qərb sivilizasiyasının başlanğıcı antik dünyadan başlayır. Onu deyim ki, antik dünyadan başlayan anlamına gələkdə başa düşürük ki, qərb sivilizasiyası özü-özündən yaranmıyor. Qərb sivilizasiyasının təsirinə, qərb sivilizasiyasının yaranmasının təsirinə başqa sivilizasiyaların kifayət qədər təsiri olub, başqa sivilizasiyadan kifayət qədər bəhlənilir. Hər halda, misal üçün, mifik düşüncə anlamında, mifologiya düşüncə anlamında başqa sivilizasiyadan kifayət qədər onlar bəhrələniblər, onlara təsiri olub. Misal üçün, Yunan mifologiyasını götürsək, Misir mifologiyasının ona dərəcədə təsiri ya Vavilonya mifologiyasının ona qədər təsirini görə bilərik. Qərb fəlsəfəsinin, bu antik dünya başlanğıcı bir şey də qeyd edeyim. Qərb tarixini, qərb tarixi, tarix inkişafını, qərb sivilizasiyanın kulturajını qədər adətən bəzən formal olaraq qədim dünya, orta əsrlər, yeni dünya, ən yeni dünya sonra yarandı. Deyək ki, onlar daha çox Sovet məktəbinə aid idi, sosialist məktəbinə aid idi. Sosializm ən yeni dünyanın ora aid idi. Amma formal olaraq bu formatda qədim dünya, orta əsrlər və yeni əsrlər. Qədim dünya dedikdə elə, elə həmin antik dünya yadımıza düşür. Yəni, ilkin olaraq qədim Yunanistan. Qədim Yunanistan, misal üçün, indi o dövlətlər, polis dövlətlər falan, bu barədə yəni çox deyirik, ona istinad etməliyik. Qədim Yunan mədəniyyətini, qədim Yunan fikrini, belə deyək, adətən belə bir parmaqda onu da göstərirlər. Mifoloji düşüncə. Yəni, mifolojidən öncə düşüncəni adətən artıq hələ dövlətlərə çevrilməmiş qəbilələr, haransı bir belə deyək, icmalar onlara aid edirlər, yəni totemlərə inandılar. Mifoloji düşüncə deyəndə artıq hər hansı bir obrazların, ilahi qüvvə verilən obrazların onların antropoloji cəhətdən personaya çevrilməsi, onlara antropoloji keyfiyyətlərin verilməsi və onların personaya çevrilməsi və yəni uca Olimpdə olan Allahların yerdə baş verən hadisələrə təsiri. Onlar da əlbəttə vasitəçiləri var idi, titanlar var idi, misal üçün Herakl var idi, Prometey var idi, qəhrəmanlar var idi, ilahi, belə insana xas olmayan gücə malik qəhrəmanlar həqiqət. Mifoloji düşüncə deyəndə adətən bunu nəzərə tutur, yəni Yunan mifologiyasının başlanğıcı. Bayaq da qeyd etdim ki, Yunan mifologiyasının misal üçün özü-özündən yaranmamışdır, kifayət qədər böyük təsirlər olmuşdur. Hətta mifikdən öncə, mifologiyadan öncə totem bilgilərində kifayət qədər təsir olmuşdur. Misal üçün, məşhur bir tədqiqatçı var, Rəhman bəy bilər, o Sovet vaxtı bir kitab çıxmışdı, Zalataya Bet. Frazer, da. Frazerin, yəni qızıl budaq, belə deyək bizim dildə. Bizim dildə deyəsən tərcüməsi yoxdur, bilmirəm.
bizim devlet çok kitabın tercümesi yoktu. Teessüf ki ona göre terimler aktarışında bazen ya İngiliz diline müracaat edilemiyorsun ya en yapralı Rus diline. Yani o kitabda misal üçün məhz mifikdən öncə olan formatların hər hansı bir adət ənənələrin, hər hansı bir kultların, hər hansı bir totemlərin sonra mifoloji düşüncəyə necə çevrilməsi. Orada daha çox Yunan mifologiyasından şeylər var, yəni aidiyyatlar var. Amma daha çox, misal üçün, belə deyək, Asiya mifologiyasına istinalar görmüşəm. Mifologiyanın təsiri, Yunan mifologiyasının, misal üçün, Misirin ya Asiya mifologiyasının təsiri, həm də ondan irəli gəlir ki, qədim Yunanistan coğrafi cəhətdən, ümumiyyən, bir çox sahədə elə Asiyada yerləşirdi. Və hətta sonra, misal üçün, daha bizə yaxın olan tarixdə bir çox tarix filosoflar ya sosiologlar qeyd edirdi ki, ümumiyyətlə Yunan, qədim Yunanistan, Avropa sivilizasiyasının, qərb sivilizasının başlanğıc nöqtəsi göstərilsə də daha çox Asiyaya aid oldu. Aid edirdilər. İndi bu düzdür, səhvdir, onu geniş mühazirə etmək olar. Mifologiyadan sonraki düşüncə, yəni əsas, deməli, ümumiyyətlə fəlsəfə anlamının bizim bir gün başa düşdüyümüz, bizim bir gün başa düşdüyümüz fəlsəfə anlamı çox genişdir. Çünki bizimki tarixən sonra metafizikanı fəlsəfədən ayırdılar, sosiologiyanı fəlsəfədən ayırdılar, siyasəti fəlsəfədən ayırdılar. Amma bu ümumiləşdirilmiş fəlsəfə anlamının yaranması, qoyaya digər halda bugünkü anlamda, qədim Yunanistanda baş vermişdir və ona görə qədim Yunanistanı elə bəzən fəlsəfənin məkanı, fəlsəfənin vətəni kimi göstərir. Qədim Yunanistanda fəlsəfə nədən başlayır? Qədim Yunanistanda fəlsəfə çox maraqlı materializmdən başlayır. Yəni, ilkin axtarışı, ilkin materialist axtarışı. Buna bəzən Sokratdan öncə fəlsəfə də deyirlər. Yəni, materializmdən başlayır, o demək deyir ki, başqa cərəyanlar yoxdur. Sonra başqa cərəyanlar da yəni, meydana gəldi, inkişaf etməyə başladı. Sokrata qədərki fəlsəfədə, misal üçün, stikini materialist deyirlər, xaotik materialistlər falan var gəldi. Bunlar da nəyə istinə? Bunların əsas fikri, yəni konsepsiyalardan əsas mahiyyəti, belə deyək, paradigması nə idi? İlkin axtarışı, ilkin təkdə və vəhdətdə axtarışı və təkin və vəhdətə, yəni ümumiliyə keçməsi. Thales misal üçün deyirdi ki, indi bunu biraz sadələşdirmiş anlamda bəzən başa düşürük, amma mahiyyəsi bir qədər başqadır. Thales deyirdi ki, hər şey sudur. Yəni, misal üçün, bu dəfə tədbirlərin birində məmurlardan biri dedi ki, bizim ümumili lider Heydər Əliyev demişkən, su həyat mənbəyidir. Mən də hətta əlimi qaldırdım, dedim ki, onu ondan əvvəl elə Fales dediyim. O da dedi ki, mən nə deyirəm ki? Yəni, belə fikir də olmuşdur. Su, yəni həyat mənbəyidir. Səməd dostlar su içmək istədi. Su həyat mənbəyidir deyəndə burada konkret yəni su, yəni bir kimyəvi bir element kimi əlbəttə göstərilir. Burada müxtəlif interpretasiyalar var. Onu da qeyd edək ki, bilirik ki, qərb fəlsəfəsinin bir interpretasiya anlamı nə qədər güclüdür. Rasionalizmlə, pozitivizmlə və hər şeylə bir, hər bir başqa köç salmış anlamlarla birgə. Hər şey sudur dedikdə, yəni ilki də suda görür, ümumini də suda görürdü Fales. Yəni, deyirəm, bu konkret, yəni, hərisi kimyəvi maddə aidiyyətində deyil. Digər misal üçün, bir filosof deyirdi ki, hər şey havadır. Digər misal üçün, Aperon kimi bir anlayış gətirirdi ortalığa. Yəni, bunu Rusçada bezgranişli deyir. Yəni, sərhədsiz bir şeydir. Müəyyən olunmağı, çətin müəyyən olunan şeydir, yaxud nədir. Amma ilk budur, əsas budur. İlk və əsas, yəni, budur. Burada bu filosoflarla, yəni dünyanın materialist belə deyək, mahiyyətini hər hansı bir materialist maddələrdə axtaran filosoflarla bərabər başqa qədim Yunan yəni sivilizasiyasında başqa məktəblər, məsələn Elatlar məktəbi, hansılar ki fiziki daha çox problemlərlə, fizikanın problemləri ilə məşğul olurlar, amma eyni zamanda varlıq problemləri ilə də məşğul olurlar. Çünki o məktəbin, misal üçün, yaradıcısı Protagor varlıq haqqında kifayət qədər fikirləri var idi. Varlığa, əks varlığa, misal üçün, düzə qoyurdu, üçün, üçün və deyirdi ki, varlıq vaxtdırsa, əks varlıq
varlık olmayan olmayabilmez. Çünkü varlık bütün mahiyeti, bütün yani ümumi nəsəl bir görmək istədiyimiz və olduğumuz mahiyyəti əhatə edir. Gördüyümüz əhatə edir. Onların arasında, misal üçün, Zenon'un aporiyalarını yada sala bilərik. Fizika anlam kimi, hərəkət varmı, yoxmu və s. və s. Misal üçün, istinad olunurdu ki, hərəkət yoxdur. Hər hansı bir, misal üçün, Zenon'un oyunları adlandıra biləcəyimiz nümunələrdə Ahil və Tısbala, misal üçün, Tısbala bir qədər qabağa çıxırsa, Homer'in misal üçün İlyadasından tanıdığımız bərk kaçan arxiv, onun Rusça pustranogi arxiv deyirlər yana alanı, ona heç cür çata bilməz. Bu fikri misal üçün Aristotel sonradan öz akt və potensiya formulu çərçivəsində kifayət edək tənqid eləmişdi Zenonu ki, sən konkret hala görə sürəti nəzərdə tutursan, potensial sürəti yəni inkar edir. Yəni Akilin potensial sürəti təbii ki, Tısbağadan çoxdur. Və təbii ki, Tısbağaya çatmalıdır. Tısbağa nə qədər də qabağı, müəyyən məsafədə nə qədər də qabağı olsa. Bunun da başqa anlamları var idi Zenon aporiyaların. Sonra misal üçün orada ox anlamı var ki, ox müəyyən bir məqsədə çatınca bir çox məsafələr qətd edir. Bir çox sürətlə. Və bu onu təsdiq edir ki, ümumiyyətlə sürət yoxdur, hərəkət yoxdur yani. Bunun sonra misal üçün bu fikirləri Zenonun aporiyaları nə qədər tənqid olunsa da bu fikirləri sonra misal üçün 19-cu 20-ci əsrdə ehtimal nəzəriyyəsində yaxud ehtimal məntiqində bu fikirlər harda söz əksin göstərirdi. Yəni çoxluqlar, sonsuz çoxluq anlamı yani. Amma Aristotel bilir ki, formal məntiqin daşısıydı və onu əlbəttə ki, hüzurlərə ehtimal nəzəriyyəsi onun məqsədini kömək etmir. Burada qeyd elədi, yəni Sokrata qədər ki, fəlsəfəni qeyd elədi. Hə, sonra misal üçün, Turiya da salmaq olar. Onlar daha çox varlıq problemi ilə məşğul olurlar. Epikura yaxın filosoflar və o. Və varlıq problemi o halda ki, həyatımın özümün yaşayışını, varlığını təsdiq etməsi. Yəni bu artıq didaktik xarakter daşıyır dəstə, nəsiyyət verici və bundan sonra bilirik ki, Roma stoikləri yarandı bunların əsasında. Sakrata gəldikdə, Sakrat misal üçün qədim Yunan fəlsəfəsində artıq hərəkət, yeni bir dönəm idi. Niyə ki, Sokrat bütün ondan əvvəlki fəlsəfi problemləri rədd etdi. Ki, bizə heç nə təbiəti anlamaq lazımdır, bizə nə hərəkət var, yoxdur, elə bir anlamı anlamaq lazımdır, bizə hər şeyin əsası nədir, ilki nədir, onu anlamaq lazımdır, bizə insanı anlamaq lazımdır. Yəni, hər şey insan daxilində olmalıdır. Və bu, Sokratın bir çoxları qeyd edir ki, qədim dünya, qədim Yunan, qədim ümumiyyətlə, qərb sivilizasiya fəlsəfəsinin, rasionallığının əsasının qoyucusu məsələ Sokratdır. Çünki hər şeyi insan ətrafında göstərmək çalışır. Sokratın bu rasionallıq anlamında müxtəlif metodları var idi. İroniyası var idi. Yəni, ironiya dedikdə o anlamda ki, hər bir, heç bir avtoritet fikir yoxdur. Hər bir fikri şübhə ilə yanaşmaq, hər bir fikrin təhlili vacibdir. Hər bir fikri öz əqli nəticən ilə, misal üçün, qavramalı yaxud rədd etməlisən. Heç nə... Bu ilə belə misal üçün deyirdi ki, mən bilirəm ki, heç nə bilmirəm, yəni o mənada ki, hər bir fikir olduqdan sonra buna əks fikirlər yaranır və bu yeni fikirlərə zəmin yaranır. Bu fikirləri Sokrat, yəni inkişaf etdirərək, Sokratdan bilirik ki, yazılı heç bir şey qalmayır, yaxud daha çox. Erkin bu yaxınlarda bir mühazirə qulaq asmışsan, orada-burada gələn kişi idi ki, küçələrdə öz fikirlərini kiməsə çatdırmağa yaxud sübut etdirməyə çalışırdı. Sokratdan sonraki ənənə, fəlsəfi ənənə Platondan var. Əflatun deyirlər. Platondan başlayır. Platon ənənəsində nəyə qoydu? Platonu daha çox obyektiv idealizm zəmini kimi qoydu. Platon
Ümumiyyətlə, dünyanı, dünyada olan hər şeyi, materiyal olan hər şeyi, misal üçün, belə əks etdirdi ki, bu ancaq şeylər dünyasıdır, yəni predmetlər dünyasıdır. Amma predmetlər dünyasından öncə ideyalar dünyası var. İdeyalar dünyası olmadıqda, ideyalar dünyasında, misal üçün, bu lövhə belə materiyal hala düşməmişdən əvvəl, bunu belə hətta səmavi göstərirdi. Bunun ideyası olur. İdeyası nə mənada olur ki, bu hansı formatda, hansı biçimlərlə, hansı anlamlarla olmalıdır. Biz lövhə deyəndə öncə beynimizə ideya gəlir ki, bir təxəyyülümüzə o gəlir ki, bu lövhə necədir, necə olur. Bu əlbəttə təcrübi, bizdə misal üçün təcrübi davranımızdan ilk gəlir. Çünki lövhəni görmüşük nə vaxtsa, bilirik ki, artıq lövhə olur. Amma ideyalar sırf təmiz olur. Yəni, hətta lövhənin parametrləri, lövhənin özü yoxdur, parametrləri yoxdur. O ideya nəticəsində o lövhənin parametrləri, ölçüləri müəyyən olur. Yəni, burada geniş danışmaq olar. Biraz, belə deyək də, mövzumuz çox genişdir deyə hər bir konsepsiyada çox qala bilmirik. Ona görə bəlkə hansındansa çox danışırıq, hansındansa az danışırıq, amma sual-cavabda yəqin ki, başqa məsələlərə də toxuna biləcəyik. Ondan sonra, misal üçün, Platondan sonra bilirik ki, onun artıq yenə yeni dönəm fəlsəfədə başlayır. Onun tələbəsi Aristotel anlamı gəlir. Burada da formal məntiqin yaranması, akt və potensiya anlamının yaranması, hansı ki, misal üçün, Platon, əgər Platon ideyalar və predmetlər aləmi haqqında danışırdısa, Aristotel bunları daha çox elmləşdirməyə çalışdı. Məsəl üçün, Platon ancaq Eidos'un öncüllüyünü qoyurdusa predmetin özüncə, Aristotel bunu bir qədər sintez etdi, amma aparıcı anlam kimi Eidos'u göstərir, o formanı göstərir. Forma dedikdə, yəni, ideya anlamında bu format anlamını işlədir. Qədim dünya fəlsəfəsi, yəni belə deyək, dövrü anlamı bitdikdən sonra tarix, yəni sonra qədim Roma bilirik ki, qədim Roma fəlsəfəsi, qədim Roma ənənələri yarandı. Qədim Roma ənənələri, qədim Roma fəlsəfəsi və mədəniyyəti daha çox qədim Yunanıstanı istinadən təqlid edici rol oynadı. Yəni, öz-özlüyündə tam nə isə bunlar müstəqil olaraq yaratmadılar. Yəni, universal, orijinal bir şey yaratmadılar. Daha çox qədim Yunan fəlsəfəsini istinad edirdilər, mədəniyyətini istinad edirdilər. Çünki qədim Roma daha çox dövlətçilik belə deyil, anlamı ilə məşğul idi. Öz geosiyasi sərhədlərini büyük idilləndirmək, öz mədəniyyətini, geosiyasi sərhədləri genişləndirərək qədim dünya mədəniyyətini digər barbar xalqlara yaymaq, filan biz məkan və s. Bu da ki, sonra elə tarixən görürük, öz əksini tapır buraya digər halda. Globalizm anlamında, yaxud başqa anlamında. Qədim Romanın süqutundan sonra bir müddət bəzi rəsmi konsepsiyalar, tarixi konsepsiyalarında həmin bu Avropa qərb sivilizasiyası bəzən ona o dönəmə qaranlıq orta əsrlər deyilir. Elə bir süquta uğradı. Bu tam mənada əlbəttə süqut dövrü idi. Bəzən bunu da sovet teologiyasında o bir qədər şirdirdilər, qabardırdılar. Amma müəyyən bir stagnasiya olmasa da həmin o qədim dünyada olan, qədim Yunanistanda və Romanda olan bu dinamika bir qədər arası kəsildi və başqa reallıq daha çox yeni formatlar, yeni formalar yaranmağa başladı. Burada amma sonradan fəlsəfənin elə bir dirçəlməsinə, təzədən dinamikasının genişləndirməsinə orta əsrlərin skolastika məktəbi, belə deyək, skolastika özü ilə skola məktəb deməkdir. Skolastika cərəyanı yəni, səbəb oldu. Bu da nədən irəli gəldi? Ümumiyyətlə, qədim dünya, yəni ümumiyyətlə götürsək, süquta uğradıqdan sonra yəni o mənada yox, bu tarixi anlam, məsafədə süquta uğradıqda orta əsrlərdə fəlsəfənin yenidən dirçəlməsi üçün skolastik məktəbi nədən yarandı? Katolik kilsəsi, hansı ki əvvəl Roma dövründə artıq rəsmi doktrinaya, rəsmi dövlətçilik doktrinasına çevrilmişdir.
rəsmi konseptual doktrinlər çəkmişəm. Katolik kilisəsi İslam şərhini, misal üçün artıq Aristotelin, Platonun şərhini, yəni İslamda İslam şərhi yarandıqda və o sivilizasiyasını genişləndikdə qədim dünyanın ənənələrini, fəlsəfəsini öz üzərini, mülahisəsini, qorunmasını öz üzərini götürərək onu şərh edərkən Katolik kilisə də belə bir anlam gətirdi ki, bu elə öz əslində mədəniyyətimizdir. Nəyə görə başqa mədəniyyət bunu öz üzərinə götürməlidir misiyanı, bunu şərhini, bunun inkişafını və s. s. Ona görə Aristoteli, misal üçün, ilkin olaraq Aristoteli götürdülər, elə Katolik kilisəsinin doktrinasına çevirmək lazımdır Aristotelin elmini. Bunu necə etməli? Amma İslam şərqi yəni bunu İslamın doktrinasına çevirmir, amma elmi bir fəlsəfi bir elmi yəni elmi biraz başqa anlamlaşır. Fəlsəfi bir anlamda mühazirə edir, şərh edir. Amma bu bizə daha çox yaxındır. Bu həm bizim coğrafiyamızdır, həm bizim tariximizdir və s. və s. Bunu katolik xristianlığı necə deyərlər, rasionallaşdırmaq üçün Aristoteli vacibdir ki, yəni belə deyək də, o yazıcı deyirlər də, bütpərəst belə deyək, Aristoteli bütpərəst olmuyor amma sindindir. Aristotel onun tək Allahlıq konsepsiyası da var, ilkin yəni ilkin qüvvə, təsir verici qüvvə kimi. Amma belə də dırnaq arası bütpərəst Aristoteli xristianlaşdırmaq lazımdır. Bunun üzərinə kim götürəcək? Orada artıq başqa bunun üzərinə götürərək bizim daha çox Akvinalı Fomanı göstərirlər. Amma Akvinalı Fomanın misal üçün sonra yaratdığı Salam əleyküm deyirəm. Akvinalı Fomanın üzərinə qoyurlar. Amma orada sonra müxtəlif bilirik ki, cərəyanlar yarandı və yeni diskussiya predmetləri yarandı. Buna daha çox universaliyalar haqqında diskussiya deyirlər. Universaliyalar haqqında diskussiya nədən yarandı? Burada əsas sonradan, misal üçün, sözün mahiyyəti nəyə əks etdirir və sözün özü nədir? Oradan yarandı. Yəni, kateqoriyalar haqqında sözü kateqoriya kimi götürsək, mülahisələr və mühazirələr. Yəni, misal üçün, gözəllik varmı? Bu, skolastik məktəbin daxilində belə bir, cərəyin daxilində belə bir müzakirə obyekti idi ki, misal üçün, gözəllik kateqoriyasını götürürlər və gözəllik varmı? Və o, ümumiyyətlə, nəyə əks etdirir? Burada müxtəlif cərəyanlar, yəni cərəyin daxili elə cərəyanlar formalaşmağa başladı. Bunun da əsasən 3 cərəyanı var idi. Foma Akvinski, misal üçün, belə deyirlər, realistlər cərəyanını özündə əks etdirirdi. Ki, misal üçün, onlar deyirdi ki, gözəllik anlamı tam anlamda var. Allah gözəllik anlamını tam anlamda yaradı. Onlar əks olaraq, misal üçün, nominalistlər var idi, nomina söz anlamında. Onlar dedik ki, gözəlliyin yalnız söz anlamı var. Ümumi gözəllik nədir? Heç bilmirik. Ümumiyyətlə o yoxdur və ümumiyyətlə heç onu şərt edə bilmərik. Bu və digər halda hər hansı bir qiymət kimi, qiymət cəhzi kimi də göstərə bilərik. Nominalistlərdən və elə bir realistlərin bir sintezi yarandı. Bu da konseptualistlər oldu. Bunu da həm, yəni, parlaq belə deyil, siması Pierre Abelard idi. Onun belə bir fikri var ki, gərək anlayın ki, inanın. Yəni, bunu artıq konseptual şəklə salmalı. Yəni, realistlər hansı ki, deyir ki, gözəllik var və yaxud hər hansı bir başqa anlam var, ümumilik var. Bu deyir ki, mən gərək ümumiliyi özüm üçün müəyyən edim ki, gözəlliyi müəyyən edim ki, inanım. Amma demir ki, bu tək sözdür. Ona da istinad edir ki, bunu özüm üçün, yəni ümumiyyətlə, həm də başqası üçün şərh edə bilsəm, deməli, bu anlam var. Stasik mən, skolastika sonradan biraz negativ anlam aldı. Negativ anlam o mənada aldı ki, sonra bunu boş-boş diskussiyalar çərçivəsində salırdılar, misal üçün. Boş-boş mülahisələr yürütməyə, özünə görə safistlərə misal üçün qədim Yunanistanda safistlərin mülahisələrini istinad etmək istəyir ki, bu yəni diskussiyaya görə diskussiyalar idi.
şərhlərə görə şərhləri idi. Və ümumiyyətlə bu daha çox o vaxt artıq baş verdi ki, yeni dönəm, yeni tarixi dönəm kimi adlandıra biləcəyimiz. O üçün orada empirizm yarandı. Yəni təcrübə. Hər şeyi təcrübə ilə, təcrübə, elmi təcrübə ilə müəyyən etmək. Yəni artıq elm, elmli axtarmağa başladı hamısı fəlsəfədə. Elmli axtarmağa başlandıqdan sonra da məsəl üçün bunu empirizm məsəl üçün Bekonda özünü müəyyən mənada göstərdi Bekonun təlimində. Elmli anlamı sonra başqa formalar aldı. Pozitivizm forması aldı. Məsəl üçün nə vaxt ki August Comte dedi ki, artıq fəlsəfənin metafizikadan ayırmaq lazımdır. Bütün bu məsəl üçün mühazirə, mülahizələr ki, Allah var, yoxdur, həqiqət var, yoxdur. Biz bunu bilə bilməliyik, bizə heç bu lazımdır. Biz artıq yeni dönəmə gəlmişik, biz elmi dönəmə gəlmişik. Biz sadəcə olaraq prosesləri izləyib, onlara şərh verib, onlara qiymət verə bilərik. Hansısa bir ümumilik kateqoriyaları axtara bilmərik və s. və s. Və sonradan bu, biz bəzi şeyləri ola bilər bu arada çox, yəni, mən hələ ki ortaya qoymadım prizmet kimi, amma ümid edirəm ki, bu sual cavablarımızda misal üçün özünü göstərəcək, öz yerini tapacaq. Oradan pozitivizm, post-pozitivizm anlamı yarandı. Yəni, qərb fəlsəfəsi öz axarı ilə inkişaf edərək, bəzən özü-özünü inkar edərək, bəzən təsdiqin yeni formalarını taparaq qərb fəlsəfəsi beləliklə inkişaf edir. Qərb fəlsəfəsi inkişaf etdikcə, yəni sivilizasiya dedikdə biz göstərdik ki, qərbin elə sivilizasiyası mahiyyəti məhz onun fəlsəfəsində idi. Və da qərbin o obyektiv tarixi də inkişaf edirdi, hadisələr tarixi, tarixi xronologiya. Burada daha çox qərb inkişafında tarixi xronologiya istinad etmək istəmədim, amma əlbəttə ki, sual cavabımızda bu məsələlərə də toxuna bilərik. Və sonradan, yəni qərb fikri geosiyasi konsepsiyalar anlamında öz əksini göstərməyə başladı. Politoloji konsepsiyalar anlamında öz əsasını göstərməyə başladı. Sosioloji konsepsiyalar anlamında bu haqda da geniş bir müzakirə sual cavab eləyə bilərik. Səməd görürəm artıq gözləri parıldayır. Anlamında. Və qərb bir gün nədir? Yəni, nədirsə budur. Yəni, ümumiləşdirilmiş şəkildə bütün bunlardır. Bütün tarixidir və s.dir və s. Biz nəyik? Bu anlama gələk. Bizim tariximiz, yəni tarixi fikrimiz nə qədər təqlid edici olur, nə qədər imitativ olur. Bizim özlüyümüz, milli mənliyimiz formalaşarkən, nə qədər feodal patriarkal cəmiyyətdə müəyyənləşib bugünkü ənənələrimizə istinadən. Bizim fəlsəfi fikrimiz nə qədər qərb fəlsəfinin istinadən, qərb fəlsəfinin hansı qollarına istinadən müəyyən olur. Bizim bugünkü özümüzü identifikasiyamız, bizliyimiz, azərbaycanlılığımız misal üçün belə bu anlamda götürsək nə? Bizim qərbi fəlsəfəyə istinadı götürsək, bizdə qərbi fəlsəfənin daha çox marifçilik anlamı həmişə populyar olub, marifçilikdən başlayır. Marifçilik də qərbi fəlsəfədə bir mənalı həmişə qarşılamır. Misal üçün, bəzən onun ən belə aldığı geniş formanı, konkret formanı Fransız marifçiliyinə aid edirlər. Fransız marifçiliyi, burada bir məqam var. Bəzən, misal üçün, marifçiliklə pozitivizmi eyniləşdirirlər, amma mənə həmişə gəlirdi ki, pozitivizm elə məhz marifçiliyin inkarı oldu. Çünki marifçiliyin əsas düsturu nə idi? İnsanın təbiətini marifçiliklə, oxumağı ilə, elmə yaxınlığı ilə dəyişmək və deməli, artıq hər hansı bir həqiqəti də anlamaq. Pozitivizm əslində həqiqəti heç anlamağa istinad eləmir, deyir həqiqət. Həqiqət nədir, metafizik bir anlamaq. Amma marifçiliyində buna istinad var. Düzdür, marifçi yollarla, yəni təhsil yolu ilə, elm rolu ilə hər hansı bir fenomenləri elmi yolla araşdırmaq, təhsilə çevirmək, təhsili sistem yaratmaq və s. Azərbaycan buna istinad elədi, yəni qərb fəlsəfəsinin istinada başlayanda. Məhz buna istinad elədi, misal üçün, marifçilərimiz Axundov, Vatikanov və onlar öz fikirlərini inkişaf etdirməyə başladı və bizim marifçilik, bəli, əsas mahiyyəti elə materializmdir, misal üçün, belə deyək.
Ve bizimkiler de onu istinad edilmeye çalışan, aklımda oradan başlayarak. Ve hatta o, ben çok aktardım o eserim. Misal üçün, marifçiliğin esas tənqidə qədərki dövründə də nə qədər paradoksal səsində tənqidçisi, misal üçün, Yum oldu. Ümumiyyətlə elmin tənqidçisi oldu, belə deyil, elmin mahiyyətini ki, çünki Yum deyirdi ki, biz nəinki nəyin nə olduğunu şərh edeyim, deyə bilməliyik. Ümumiyyətlə onun haqqında fikrimizin olduğunu, düz olub olmadığını da deyə bilməliyik. Fikir axını anlamında bunu qeyd etdi. Və Axundovun bilirəm ki, belə bir əsəri var, Cənab-ı Yuma cavab. Təəssüf ki, axtarmış o əsəri hələ tapmamışam. Orada misal üçün, Axundov materialist marifçisi çərçivəsində onu kifayət qədər tənqid edir. Hə, istinadımız yəni qərb fəlsəfəsində insan marifçiliyi oldu və sonra bu cür davam elədi. Burada bir anlam da oldu ki, biz qərb fəlsəfəsində, qərb sivilizasiyasına istinad edərək tam mənada onu bir yəni o qərbin özündən irəli gəlmədi. Bizim aramızda vasitəçi Rusiya oldu, misal üçün, belə müəyyən dönəmdə. Bu, əlbəttə, indi obyektiv tərəfləri var idi, Rusiya imperiyasının daxilində idi. Coğrafi yaxın idi, filan idi, peşmişan idi. Rusiya oldu və ümumiyyətlə, marifçiliyin ola bilər bir çox anlamlarını, bu və ya digər negativ və pozitiv tərəflərini, misal üçün, biz bəlkə də görə bilmək. Təqlid edici oldu, biz də təqlid edici olduq və elə də bizdə marifçilik, yəni kütləvi elmliyə gətirmədik. Yalnız təhsil formatında gördük marifçiliyi. Yəni, təhsilin insanın mahiyyətini dəyişmək. İnsanın mahiyyətini də dedikdə biz, misal üçün, İslam şəhərində yaranan o insan mahiyyətini, İslamın yaratdığı, misal üçün, insan mahiyyətini körləyən, misal üçün, negativə çevrilən, onun tənqidinə daha çox yönəldi, İslam'a qarşı yönəldi marifçiliyi. Marifçilik dedikdə, bu marifçiliyi qeyd etdikdən sonra, misal üçün, ədəbiyyatımız necə inkişaf edir? Çünki fəlsəfi fikrimiz tam peşəkarcasına o qədər də inkişaf eləmək təəssüf. Nə deyirəm, bunun da obyektiv və subyektiv cəhətdə, bizdə elmlik də o qədər dərindən inkişaf eləmədir. Yəni, amma bu da tək bizdə də öyrülür, misal üçün, Rusiyada da elə oldu. Rusiyada fikir, yəni bastionu, fikir hierarkiyasının, yalnız yox, fikir, necə deyərlər, artilleriyası əsasən özünü ədəbiyyatında göstərdi. Sonra biri, böyük Rusiya medyatı, bu da elmlikdən uzaq oldu ona görə. Rusiyada fəlsəfə, misal üçün, fəlsəfi, filosoflar özləri də adətən çoxsu, belə deyək, elmliyə istinad eləmədilər, daha çox başqa problemləri istəyir. Bəzi misal üçün deyirlər ki, eksistensializm Rusiyada yarandı. Bircə, Xristov və s. Bunlar da daha çox varlıq problemləri ilə məşğul olur. Bunun da ki, mahiyyətində Rusiyan pravoslav mədəniyyətə daha çox, yəni pravoslav mədəniyyət daxilində ona görə başlayır. Yəni, bu geniş müzakirələr. Bizə gəldikdə, dediyim kimi, Rusiya vasitəçi oldu burada. Və biz elmliyimiz elə də inkişaf etmədiyinə görə, marifçiliyimiz təhsil formatında qəbul olunduğuna görə, bizdə də müəyyən mənada ədəbiyyat inkişaf etməyə başladı. Ədəbiyyatımız da adətən, misal üçün, həmişə deyirlər ki, biz klassik ədəbiyyatımız şair xalqında, bizdə nəsr bu qədər də inkişaf edir. Bu da əlbəttə ki, yenə deyirəm, marifçiliyi təqlid etdiyimizə görə, pozitivizmə çox yaxın olmadığımıza görə, elmliyi çox inkişaf edirəm, bizdə şeiriyyat inkişaf edirəm başda. Amma marifçilik istinadən, misal üçün, bizim nəsrimiz meydana gəldi. Nəsrimizin ən, misal üçün, marifçiliyə yaxın qolu kimi kritik realizm, tənqidi realizm qeyd edirlər. Burada, misal üçün, bir zəcərli qeyd edirlər. Onu, misal üçün, yaratdıq, onu olan əsrətdən yunalı qeyd edirlər. Bir zəcərli, ümumiyyətlə, misal üçün, ölülər peysi haqqında bir fikir söyləyəcəyəm. Bəzi iki Avropa digər ədəbi nümunəsi ilə eyniyyatda, hə, müəlliflərlə eyniyyatda. Burada indi bir qədər qeyradi format alına bilər. Misal üçün, bir dəfə bir məqalə yazmaq istədim. Misal üçün, Shakespeare'in Hamlet'i, Camus'un Caligula'sı və Mirzə Cəlilin Ölülər əsərinin qəhrəmanlığının
eksistensiyal, yani varlık kimi, sosyal üsyanı. Bunlarda her üçündə bu sosyal varlık üsyanı ne dərəcədir və bunları necə oxşarlıqlar görmək olar burada. Məsəl üçün, burada bir sosial araşdırma, tarixi sosial araşdırma gedə bilər. Amma hə, digər tərəfdən Mirzə Cəlilin, məsəl üçün, ümumi yaradıcılığı tənqidi realizm kimi göstərdi. Bu da maarifçiliyin bir qolu idi. Sonraki ədəbiyyatımız, nəsrimiz artıq Sovetlər yaranandan sonra artıq total bir ideologiya yarandıqdan sonra artıq hər bir fikri açıq şəkildə, yəni hətta Rusiya imperiyasında dediyim ilə fikir açıq. Artıq maarifçiliyi və təhsili total dövlət öz üzərinə götürdükdən sonra sonraki nəsrimiz daha çox kənd lirikasına aid edildi, misal üçün kənd lirikasının nümayəndələri Əkrəm Əhlisliyini, yaxud İsa Hüseynovu yada sala bilərik. Yaxud şəhər lirikası Anar və Elçinin səhəni. Yəni, artıq hətta o hüceyrələr, rudimentlər ki, yaranırdı bizim ədəbiyyatda, onlar da itdi. Və nəsrimiz yenə lirikaya döndü. Hətta nəsrimizdə bədii fəlsəfi bir əsər də yaranmadı. İsa Hüseynovun idealının bəlkə bir qədər ayrı bilmələr, amma da bir mənalı öyrənir. Və fəlsəfəmiz də yenə inkişaf eləmədi. Heydər Hüseynov, misal üçün, adlanan filosof daha çox tarixi hadisələri şərh edirdi, tarixi şəxsiyyətləri hadisə edirdi. Amma fəlsəfi tariximiz yaranmadı. Fəlsəfi tarixi, misal üçün, qərb sivilizasiyasında nə qədər vacib rol oynadığını müxtəlif müəlliflərin adı ilə qeyd edə bilərik, müxtəlif məktəblərin adı ilə qeyd edə bilərik. Şpengler yada düşür, Toynbee yada düşür, onlardan əvvəl, misal üçün, Jean-Baptiste Vico yada düşür, fransız strukturalistləri yada düşür, misal üçün, keçən əsrin 60-cı illəri və s. və s. və s. Huntington sonra ən yeni dövr, misal üçün, yada düşür. Dzerjinski, misal üçün, necə qeyri-siyasi şərhçi gördüyümüz kimi, misal üçün, eyni zamanda tarixin fəlsəfəsini müəyyən şərh edən kimi görə bilərik. Okuyama yada düşür, misal üçün, tarixin sonu. Amma bu ən yeni dövrdür, hətta keçmiş orta əsrlər dönəmində də yenə misal üçün, bu qədim dünyada misal üçün, Fukicit var idi, Ciklidir var idi, Tatsit var idi, hansı ki tarix. Bizdə bu ənənə təəssüf ki, baş vermədi. Misal, Rusiyada müəyyən mənada güya Evroziyatçılıq konsepsiyası daxilində Strugatski, Savitski, Trubitskoy, bunu güya Gumilov, misal üçün, tarixi fəlsəfəni hər necəsə ortaya predmetləri, obyektləri ortaya qoydular. Hansılara ki, Dzerjinski, misal üçün, çox mifik yanaşma kimi qeyd edir. Amma, yəni, müəyyən şey, yenə orada müəyyən araşdırmalar və fikir edir. Bizdə bu baş vermədi. Bizdə bu baş vermədi. Və bizim bugünümüz, bugünümüz nədir? Qərb sivilizasiya dedikdə, eyni zamanda əlbəttə ki, onun institutları, siyasi, geosiyasi institutları, beynəlxalq strukturlar, beynəlxalq institutları yaratışır. Biz hələ ki, müstəqilliyimiz, yeni müstəqilliyimiz dönəmimizə başlayanda artıq o institutlara inteqrasiya yolunu rəsmi olaraq seçmişik. Amma indi bu nə qədər baş verir, vermir ölkədəki siyasi vəziyyət, buna zəmin yaradır, yaratmır. Bu da bir müzakirə predmetidir. Və bizim bugün bizliyimiz nədir? Rəsmi olaraq avrointeqrasiya yoluşdur. Qərbə öz çevirmişik. Geosiyasi olaraq qərbə öz çevirmişik. Geoiqtisadi olaraq qərbə öz çevirmişik. Amma daxilimizdə sosial strukturumuz necədir? Yəni, rəsmi sosial strukturlaşmaq, misal üçün, sosial stratifikasiya alimlərimiz var, biznes təbəqəsi var, filan var, filan var. Amma onların hansı mentallığa görə onlar öz fəaliyyətlərini davam etdirirlər və davam etdirə bilirlərmi? Gənclərimiz, misal üçün, bugün necə formalaşır? Ondan əvvəlki öncə olduğumuz, misal üçün, bizim nəsli gənclik, bugün sizin nəsli gənclikini biz deyəndə nəyi nəzərdə tutur? Bu da, yəni, çox maraqlı suallar, çox maraqlı predmetlərdir. Amma bir şeyi burada qeyd eləmək olar, konkret fikir nöqtəsi kimi ki, nə qərb, misal üçün, qərb kimi min illər boyu öz sivilizasiya üzərində qoyduğu problemlərin tam həllini bir gün tapıb, nə də biz indi ən yaxın tarixdə, 100-200 il bundan əvvəl qoyduğumuz o milli problemləri, milli anlam çərçivəsində olan problemləri və digər problemin həllini tapmışıq. Yəni,
Amma qərbi, qərb bizdə aktual olan bir çox problemlər onu deyə bilərik ki, qərb sivilizasiyasında artıq öz aktuallığını şey bitirib və itirməkdədir. İtirməkdədir pis anlamda, həm mənfi, həm müstəqil anlamda itirməkdədir. Yəni, mühazirə çərçivəsində bu qədər. İndi mənə elə gəlir ki, sual-cavaba yeri var. Tam bütün yəni, sualları əhatə edə bilmədik, konsepsiyaları şərh edə bilmədik. Buna vaxt məhdudiyyatımız var, buna əlbəttə format məhdudiyyəti yoxdur, amma vaxt məhdudiyyətimiz var. Ona görə sual-cavab edərkən bəlkə ən azı bir suallara aydınlıq gətirə bilərik.